Yay vaxtı balon qazından istifadə edirik. Balona da 20 manat qaz vuranda heç iki dəfə doldururuq. Bir aya yetmir. Təkcə yeməyə istifadə eləməyə. İndi fikir verin, biz görün nə boyda əziyyət çəkirik. Hal-hazırda da bizim odundan istifadə edirik. Qazımız yoxdur. Odun da ki, deməli, heç olmasa ən az yandıran ailə iki maşın odun yandırır. İndi maşını da hesablayın, görün neçədir. Hesablayaq, bir maşın odun 400-450 manatdır. Bu da o deməkdir ki, hər ailə qış üçün təxminən 900 manatlıq odun tədarük etməlidir. Bunun üçün əvvəlcə icazə almalı, sonra növbə gözləməlidir. Bunların hamısı da vaxt aparır. Əziyyəti də çoxdur. Mənim 74 yaşım var. Mən odun daşıya, odun götürə, odun kəsə bilmirəm. Bir oğlum var, o da səhər gedir, gecə gəlir işdən yorğun. O gələndən sonra da odun kəsir. O vaxta qədər mən məcbur oluram özüm eləməyə. Bizim kəndlərimizin hamısı, yaxın kəndlərimizin qazlaşdırılıbdır. Təkcə bizi ortada qoyublar. Təbii qazın olmaması qadınların işini daha da artırır. Həm mətbəx işləri çətinləşir, həm də odun peçinin hissini təmizləmək üçün çəkdikləri əziyyəti heç edir. Sakinlər deyir ki, bu problemi aradan qaldırmaq mümkündür. Bundan ötürü yaxından keçən qaz kəmərindən kəndə boru xətti çəkilməlidir. Qaz məsələsi bizdə çətindir. Ətraf kəndlərdə var. Ətraf kəndlərdə var. Asfaltın qırağından burada 30 metre yol var. Nə olar ki, bizə də qaz çəksinə. Yaşlı adamım, oduna da icazə vermirlər gətirməyə. Xahiş edirəm, bizə də qaz çəksinə, bizi nəzərə alsınlar. Biz Şıxlar kəndinin sakinlərinin xahişini Azərqaz İstehsalat Birliyinə çatdırdıq. Öyrəndik ki, kəndin qaz problemi nə zaman həll ediləcək? Qax rayonunda bu 2022-ci ildə bir kəndin qazlaşması həyata keçirilir, keçiriləcək nəzərdə tutulur. Düzdür, istisnalar ola bilər, amma ümumi planda belə bir fikir var. Amma sizin dediyiniz Şıxlar kəndinin qazlaşması prosesi 2023-cü ilin payına düşəcək. Ona görə də sakinlər bir balaca səbirli olsalar, növbəti mərhələdə onların da yaşayış massivinin kəndinin qazlaşması real olacaq. 300-dən artıq əhalisi olan Şıxlar kəndinin ən böyük problemlərdən birisi də yol problemidir. Kənd qədim kənd olmasına baxmayaraq, bu kənd heç vaxt asfalt üzü görməyib və qışda yaranan bu cür çalalar kənddə kənd sakinlərinin həm gediş-gəlişinə, həmçində avtomobillərin hərəkətinə böyük problemlər yaşadır. Yağış yağır, uşaqları apara bilmirik, palçığa batırlar. Yəni çox zülüm çəkirik. Baxın, yayda da toz olur. Hər cürə çətinliyimiz var. Ustanın yanına gəlsəm 100 manatla, 200 manatla heç arada işləmirik. Ancaq ola, yəni evin, nə bilim, təsərrüfatla iş məşğuluq. Sadəcə olaraq onu satırıq, aparıb ona verəndə deyir ki, filan qədər. Gətirib verməliyik. Onu da verməyəndə də sürməyə olmur. Məhəllədə maşın olmandan sonra da onu sürmürsəsə nəyə lazım? Yol bələdiyyəsinin balansında olduğundan təmiri ilə də bu qurum məşğul olmalıdır. Amma kənd bələdiyyəsindən bildirdilər ki, yolu əsaslı təmir edib asfaltlamağa maliyyə imkanları yoxdur. Sadəcə yola çıngıl tökə bilərlər ki, bu işi də yaxın vaxtlarda görəcəklər. Nigar Davudova, Vüqar Mirzəyev, Röya Qarabağlı, Xəbərlər.